Qarabağı həqiqətən də azad edən o igid oğullardır və həmin o oğulların şücaəti sayəsində artıq Azərbaycan Qarabağ anlamı bir-birindən ayrılmaz olaraq bütün dünya bunu bildi. Ben verim size yoksa? Ben bu kollektive teşekkür ederim. Hakikaten de sahnenin arkasında olan da başka olur. Bu doğmalık, bu isti münasibet hakikaten de təqdir'e layıqdır. Ben öz adımdan teşekkür ederim ki, bu kanalın her bir işçisine belə adam, belə qaziləri, şəhidləri təbliğ edirlər. Çox gözəl addımdır. İnşallah axarlı olar.